Əziz dostlar, biz yeni bir yarışma ilə sizin qarşınıza gələcəyik. Deməli, bizim yarışmamız nədir? Bu səfər keç deyil, top çiləmək yarışmasıdır. Yəni, topu çilə və qazan. Gözlə bir dəqiqə, bunu zəhmət olmasın. Yəni, kim nə qədər çiləsə, o qədər də həmin adama pul veriləcək. Yəni yarışmamız bizim noyabr ayının 29-u günorta saat 3-də Texnika Bankın qarşısında başlayacaq və oradan üzü bazar istiqamətinə gedəcəyik, ən sonda isə Kürün qırağına gələcəyik. Keçən səfər yarışmaya gələ bilməyənlər olmuş, yəni yeri bilmirdilər, yəni bu səfər dediyim yeri harada olacaq. Bir də bizi Instagram adreslərimiz var ki, hansı ki mənə dəstək olan kanallar var Instagramda, AliExpress Official kanalı görürsünüz burada etiketdə çıxıbdır. Bir də mənim kanalımın uşaqlar, musiqilərini, yəni belə deyim, minuslarını hazırlayan bir kanalı var. YouTube-da VR Music linkdə qoyacağım və o da gördüyünüz bu hissədədir. Və bir də bizim kanalımıza da abunə olmağı unutmayın, bütün etiketlər burada çıxır hamısı. Öpürəm hər birinizi, inşallah ayın 29-u görüşək.